futbol maçının Hankendi'de geçirilmesinin çok büyük mənası var. Hankendi, kadim Azerbaycan diyarıdır. Bu torpaqların sahipleri bizik Azerbaycan halkıdır. Biz buraya qayıtmalıydık ve qayıtmışız. Bu büyük tarihi hadisedir ve bu tarih bizim kalbimizde ebedi yaşayacak. Azerbaycan halkı, dünya Azerbaycanları bu zefer ile bundan sonra ebedi fəxr edecek. Bugünkü oyunun neticelerinden asılı olmayarak galip bellidir. Galip Azerbaycan halkıdır, Azerbaycan dövlətidir. Biz bu torpaqların sahibləri qurub yaradırıq. O cümlədən Xankəndi şəhərində, Xocalıda, digər işğaldan azad edilmiş ərazilərdə geniş qurucu abadlı işlər aparılır. Qarabağ ordu halk birliği bizim zəfərimizin əsas mənbəyidir. Noyabrın 8-də Xankəndinin mərkəzi meydanında zəfər paradı keçirildi. Bu torpaqlarda Azərbaycan bayrağı əbədi dalğalanacaq. Biz Azərbaycanlar burada əbədi yaşayacağız. Yaşasın Qarabağ! Yaşasın şanlı ordumuz!